Müsavat Partiyasının qərargahında Müsavat Partiyasının təşkilatçılığı ilə ictimai-siyasi həyatımızın ən vacib və problemli mövzusu olan seçkilər, reallıqlar və perspektivlər mövzusunda dəyirmi masa keçirilib. Tədbiri giriş nitqi ilə açan Müsavat Partiyasının başqanı Arif Hacılıq qeyd edib ki, dəyərli masada Real və Azərbaycan Xalq Cəbhəsi partiyalarının da nümayəndələri, ekspertlər və media nümayəndələri də iştirak edirlər. Toplantı seçkilərlə bağlıdır və dəyərli masamızın adı Seçkilər, Gerçəklər və Perspektivlər. Milyonlarla, milyardlarla neft qulu Azərbaycana axmağa başlamışdı. Hakimiyyətin mövqeyi ciddi şəkildə güclənmişdi. Hakimiyyətin mövqeyi gücləndikcə qəpik quruş da olsa, nə qədər uğrasalar da qəpik quruş da cəmaata çatdığı üçün cəmiyyətlə qavruya dəyişmişdi və həmin ili hakimiyyət seçkidə asanlıqla qalib gələcəyinə əmin idi. Ölümü uzatmağa çalışaraq bu saxta seçkiləri keçirərkən biz artıq orada proseslərə də qoşulmalı, parlament seçkiləri hədəfi ilə seçkiləri qoşulmalıyıq. Cəmiyyəti avtoritarizmə qarşı mübarizəyə səfərbər etmək, avtoritarizmin arealını daraltmaqdır. Və biz bu imkanlar olan yerdə hər zaman seçkiyə getmişik. Biz o zaman seçkiyə getməmişik ki, seçkiyə bağlı baypıq qərarı vermişik ki, məhz orada artıq seçki institutu tamamilə ləğv olunmuş və bizim demokratik seçki mühiti yaradılması istiqamətində göstərdiyimiz səylər istədiyindən nəticəni vermədi. Millət vəkili Fəzal Ağamalının oğlu kredit mübahisəsinə görə məhkəməyə verilib. Elçin Ağamalıya qarşı iddia Paşabank tərəfindən qaldırılıb. Nərmanov rayon məhkəməsində hakim Solmaz Ədilovanın sədrliyi ilə bağlı işdə bankın Elçin Ağamalı ilə yanaşı 600 MMC, eləcə də Ülvi Bayramov və Suqra İmanova adlı digər iki şəxsə qarşı iddiası da araşdırılır. Göygöl rayonunun Çaykənd kəndində iki erməni saxlanılıb. İddialara görə Rusiya vətəndaşı olan erməni ər və arvad kəndə foto çəkərkən diqqəti cəlb edib. Saxlanılan zaman məlum olub ki, milliyyətçi erməni olan bu şəxslər Rusiya pasportu daşıyır. Onlar turist kimi Gəncədə qalırmış. Hazırda onlar Göygöl rayonuna gətirilib. Qeyd edək ki, Çaykənd kəndi düşmənlə təmas xəttindədir. Girgəm Əskərov və Şahbaz Quliyevin azad edilməsi ilə bağlı kommunikasiya ilin sonuna dək yekunlaşacaq. Hazırda Dilqəm Əskərov və Şahbaz Quliyevin azad edilməsi ilə bağlı Avropa İnsan Hüquqları Məhkəməsində kommunikasiya davam edir. Kommunikasiyanın bu ilin sonuna dək yekunlaşması gözlənilir. Bunu trendə Azərbaycan Vəkillər Kollegiyasının sədri Anar Bağırov deyib. Anar Bağırov bildirir ki, dövlət başçısının tapşırığına uyğun olaraq bu istiqamətdə bütün zəruri tədbirlər görülməkdədir. Kollegiya sədrinin sözlərinə görə bu ilin sonuna dək kommunikasiyanın yekunlaşacağı və qısa vaxt ərzində işə baxılacağı gözlənilir. Bakıda səfərdə olan Avropa Şurası Parlament Assambleyasının Azərbaycandakı siyasi məhbuslar üzrə məruzəçisi Sunna Torhildur Evarstotdir bir qrup hüquq müdafiəçisi ilə görüşüb. Görüşdə Azərbaycanda siyasi məhbus problemi ətrafında fikir mübadiləsi aparılıb. Məruzəçi Azərbaycanda hakimlərin 75%-nin yeniləndiyini, vəkillərin sayının artırıldığı barədə məlumatlara malik olduğunu bildirib. Məruzəçiyə 2018-ci il Gəncə, 2017-ci il Tərtər hadisələri barədə məlumatlar verilib. Eyni zamanda bu hadisələr zamanı saxlanılanlara işgəncələr verilməsi, bəzilərinin hakim önünə çıxarılmazdan əvvəl həlak olmaları barədə şikayətlərin olduğunu çatdırıblar. Məruzəçi də öz növbəsində səfər müddətində bəzi siyasi məhbuslarla da görüşəcəyini, bu istiqamətdə obyektiv hesabat hazırlayacağını söyləyib. Görüşdə hüquq müdafiəçiləri Oqtay Gülalıyev, İntiqam Əliyev, Xədicə İsmayıl, Rəsul Cəfərov, bloger Mehman Hüseynov, həbsdən yenicə azad olan jurnalist Seymur Həzi də iştirak ediblər. Sabiq deputat Hüseyn Abdullayevin anası Zeynəb Abdullayeva və onlarla birlikdə təqsirləndirilən 7 nəfərin Həbib İbrahimov, Xalid Əliyev, Namiq Babayev, İntiqam Süleymanov, Pərviz Kazımov, Zaur Quliyev və Nazim Əliyevin məhkəməsi davam edir. Sentyabrın 5-də Bakı Hərbi Məhkəməsində hakim Həbib Həsənovun sədrliyi ilə keçirilən prosesdə prokuror çıxış etməli idi, lakin məlumat verilib ki, təqsirləndirilən şəxslər məhkəməyə gətirilməyib. Avqustun 21-nə təyin edilmiş bundan əvvəlki məhkəmə iclasında da təqsirləndirilən şəxslər gətirilməmişdi. Məhkəmədə yadda qalan bir məqam da dustaqların gətirilmədiyi elan ediləndə Hüseyn Abdullayevin anası Zeynəb Abdullayevanın ağlayıb etiraz edərək oğlundan nigaran olduğunu, onu görmək istədiyini bildirməsi oldu. Zeynəb xanım barmaqlıqları göstərərək, bizi bura niyə çağırırsınız? Mən hər dəfə övladımı görmək üçün bura gəlirəm, amma onu gətirmirlər. Buranı niyə boş saxlamışsınız? Açın, məni də salın bura. Hüseynin heç bir günahı yoxdur, nə olubsa mənlikdir. Mən oğlumu görməsəm gedən deyiləm, deyib. Məhkəmə iclasında Almanya səfirliyinin katibi Hüseyn Abdullayevin İsveçrəli vəkili də iştirak edib. Məhkəmə iclası sentyabrın 19-una qədər təxirə salınıb.